Salam, hörmətli izləyicilər, mən Orxan Fərhasov. Bu günləri MHŞM Həndəsə Test Bankından sualların həllərinə baxacaq. Keçən dəfə səhifə 20-ni həll elədik, bu gün isə səhifə 21-in həllini eləyəcəyik. Diqqətlə qulaq asaq. Deyir ki, ABCD üst bucağında hündürlük AD-dir. BC tərəfini B təpəsindən başlayaraq 3-ün 5-ə, yəni bura 3-dür, bura 5-dir, bölüflər. Sonra bura A-dır, bura B-dir. B kvadrat çıxaq, A kvadratını tap. Deməli, bunu həll eləmək üçün əvvəla qaydaları yadımıza salıq. Necə? Bura A, bura M, bura n olurdusa, qaydamız necə idi? A-nın kvadratı bərabərdir. Bura vuraq hamısı. Yəni, m vur, m plus n. Və ya bura b olurdusa, b kvadrat bərabərdir. N vur hamısı. Yəni, n vur, n plus n. Qaydalarımız bu formada idi. İndi o qaydanı tətbiqə keçək. Dedik, A-nın kvadratı bərabərdir. 3 vuraq hamısı, yəni 3 vur, 3 plus 7. A kvadrat bərabərdir, 3-ün üstünə 7 gələndə 10, 3-ə vuranda nə edir? 30. Birinci addım. İkinci də, yenə eyni qaydada. B kvadrat bərabərdir, 7 vuraq hamısı, yəni 7 vur, 7 plus 3. B kvadrat bərabərdir, 7 vur, 7-ün üstünə 3 gələndə 10, 7-ün də 10-a vuranda 70. Üçüncü addımda, hökumət deyir ki, B kvadratından A kvadratını çıx. B kvadrat çıxaq A kvadrat. Yəni, 70 çıx 30. O da bizə nə verəcək? 40-ı, yəni cavab bu bəndi. Növbət sualı keçir. Müstəvi üzərində vermiş ABCD nöqtələrindən keçən A, B, BC-yə perpendikulyar, yəni bu, buna perpendikulyardır. Sonra BC, bu hissə CD-yə perpendikulyardır. Yəni, burada 90 dərəcə var. A-dan B-yə 7-dir. BC ilə bu hissə ilə bu hissə bərabərdir. Və 8-dələr. Burada 8-dir. Burada 8-dir. Olarsa, A-dan D-yə qədər olan məsafəni, baxın, bu məsafəni bizdən istəyir. İndi biz nə qarəcəyik? Burada bir dənə düz bucaqmış bucaq yaradacaq. Necə? Bunu burasını indirirəm. Bura 8-dirsə, bu hissədə olacaq 8. Buranı birləşdirəm. Bu hissə 7-dirsə, burada olacaq 7. Buranın hamısı neçə oldu? 15. Bizdən, deməli, bu hissəni istəyir. Baxın, bu hissəni. Bura bir D desəm. D kvadrat bərabərdir. 8-in kvadratın üzərinə 15-in kvadratı gəldi. D kvadrat bərabərdir. 64 plus 225. D kvadrat bərabərdir. 289. D də bərabərdir nəyə? 17-yə. Deməli, cavab bizdə nə imiş? A bəndi. Növbəti sual. ABC və ABD düz bucaqlı üç bucaqdır. Deməli, burada söhbət var. Bunun özü bir dənə özünə görə düz bucaqlı üç bucaqdır. Bu düz bucaqlı üç bucağa görə. Heç ara baxmayın. Mən buradakı hündürlüyü tapsam və qaydanı yada sallam tapmamışdan qabaq bir hündürlüyü olurdu. H, bura M, N. Qayda necə idi? H kvadrat bərabərdir. M vur N. Bundan istifadə edirəm. Deməli, buradan, deməli, AY-nin kvadratı, yəni bu hissənin kvadratı bərabərdir. 1 vur 9. AY kvadratı bərabərdir 9. A-dan Y-yə nə tapdıq? 3. Bu birinci addımımız idi. İkinci də, mən buranı 3 tapdım. Sonra diqqətlə baxanda bu hissədə bir dənə düz bucaqlı üst bucaqdır. İç verin. Burada da hündürlüyümüz var. 1. Bizdən D-yəni bura X deyirəm. Qayda necə idi? H kvadratı bərabərdir. 3 vur X. Yəni 1-in kvadratı bərabərdir. 3 vur X. 1 bərabərdir 3X. X də bərabərdir nəyə? 3-də 1-ə. X bizdə D-yədir. D-yəni istəyirdi. O da nə tapdıq? 3-də 1. Yəni Y bəndi. Növbəti ABCD. Deməli, bir dənə ABCD şu bucaq çəkirəm. Bura yazıram A, B, C. A-dan B-yə 8-dir. B
B'den C'ye 7'dir. Onlar arasındaki uzaq 120 dərəcədir. Bizdən AC-ni istəyir, X istəyirəm. Burada oxu atanda kosinuslar teoremi müraciət edilən birinci addım. Hansına dəyər? X-ə yazıram. X-in kvadı bərabərdir 8 kvadrat plus 7 kvadrat. Yəni A kvadrat plus B kvadrat çıxaq. 2 AB, yəni 2 vur 8 vur 7. Vuraq kosinus nə? 120 dərəcə. Qrafda kosinus 120-ni necə yaza bilərəm? 90 plus 30 yazaram. Kos 90 görən kimi dili qatdalanır. Olur nə? Sinus 30, yəni qorxur. Sinus 30 və 90 plus 2-ci rübdən qarşıya bir dənə nə qoyuruq burada? Mənfi. Bir də yazıram. X kvadrat bərabər 8-in kvadratı 64 plus 7-in kvadratı 49. Çıxaq. 2 vur, 8 vur, 7 vur. Kosinus 120 yerinə mənfi sinus 30 yazıram. Yəni sinus 30-da 2-də 1-də mənfi 2-də 1. Bu 2 ilə bu gedir. X kvadrat bərabərdir 60 plus 49. Mənfi mənfini vur üstə gələk. 8-də 7-in 56. X kvadrat bərabərdir 64-ün üstünə 6 gələndə 75, 120, 149, yəni 169. X də bərabər nəyə? 13-ə. Deməli, cavabımız nəymiş? Y bəndi. Növbəti sualı keçirik. Bir dənə belə bərabər yanlı üçbucağımız var. Bərabər üçbucaqda BDC, BDC belə bir düzbucaqlı üçbucaq verir və onun hipotenuzu BC-dir. Yəni, bu hissə hipotenuzdur. İndi verilənləri yazaq. Bu hissəni 6 verir hökumət. B-dən BC-ni tapın. Deməli, bura A deyirəm. Bu tərəfə. Bu tərəfə də olur A. Niyə? Çünki bərabər yanlıdır. Axı, baxın, bərabər yanlıdır. Burada olur A. Və belə bir qayda var. 120 dərəcə. Bura A, A olursa, bura nə olur? A köküz. İspatını da vermək olar. Niyə olur? Siz eləyək. Bərabər yanlış uzaqda bu hissə 120 dərəcəsə təbədən çəkilən hündürlük həm median təm bölən yolla olunur. 60-60 olur. Bura olur 30 dərəcə. Bura A-dır. 60 dərəcə qarşısındakı katet hipotenuz 30 dərəcə qarşısındakı katet A böl 2. Bu hissə 60-ın qarşısı bura isə A böl 2 vur köküz. Bura da A böl 2 vur köküz. Bura da A böl 2 vur köküz. Ondan 2 dənə olduğuna görə A köküz böl 2-ni vururam 2-yə gedir. Nə eləyir? A köküz. Bir də elə bu onun ispatı da. Niyə A A? Buradan bura niyə olacaq? A köküz. Bu belə. Bunu silək. Yəqin ki, başa düşdük. Yaxşı. Bu düzbucaqlı üçbucaqda başqa nə ala bilərik biz? Bura A-dır. A-dırsa, bura da A olur. Niyə? Bərabərdir üstünə bir-birinə. Burada bir dənə balaca fikir verin. Burası 6, burada A köküz olan bir dənə balaca bir düzbucaqlı üçbucaq yarandı. Bizdən BC-ni istəyir. BC bu hissə, yəni A köküsü istəyir bizdən. Sual işarəsi. Qaydamız necədir? Qayda odur ki, Pifaqordaya görə A kvadratın üzərinə 6-nın kvadratını gəlsək, bizə A köküsün nəyə verər? Kvadratını A kvadrat plus 36 bərabər köküsün kvadrat 3, 3A kvadrat edir. 36 bərabər 3A kvadratından A kvadrat çıxanda 2A kvadrat. A kvadrat bərabərdir nəyə? 36-nın 2-yə bölündə 18. A da bərabər nəyə? Kök alsaq 3 kök 2-yə. Bu birinci addım. İkinci də A deməli 3 kök 2 tapdım. Bizdə hökumət A köküsü istəyir. Bu hissəni istəyir. Ora A köküsüdür. A-nı da mən nə tapdım? 3 kök 2. 3 kök 2-ni vururam köküsə. O deyilir 3 vur kökün köküsə vuranda kök 6. Cavab 3 kök 6 yəni A bəndi. Növbəti suala keçirik. Bərabər tərəfli üçbucaqda deməli. Əvvəla bir qaydaya xatırlayaq. Bu paraleldi. Bu hissə buna paraleldi. Bura, məsələn, A deyirəm. Bu hissə, baxın, bu hissə buna paraleldi. Bura B deyirəm. Bu hissə isə, bu çəkilən isə buna paraleldi. Buna C deyirəm. Tərəflərə də bərabər tərəfli, burada XX deyirəm. Belə bir qayda var. Bərabər tərəfli üçbucaqda. Daxilindəki bir nöqtədən 3 dənə digər tərəflərə, yəni tərəflərinə 3-dən 3 dənə paralel xətlər çəkilərsə, həmən bərabər tərəfli üçbucağın tərəfi həmən paralel çəkilən xətlərin cəminə bərabərdir. Yəni A plus B plus C-yə bərabərdir. Qaydan bunu deyim. Qaydanı tətbiq edib birinci addım yazsam. Dedik, bir dənə tərəfi, yəni X desəm bunun tərəflərinə. X, X və X desəm tərəfi dedik necə olacaq?
Bunların cəmi. Yəni 2 plus 4 plus 5. İkisini atdıq. 6, 11. İkinci addımda perimetri 3'dən olduğuna görə 3 vur 11 yazıram. O da bizə nə verəcək? 33, yəni sevən. Maraqlı sual, qaydanı yadda saxlayaq. ABC üç bucağında, yenə bir üç bucaq çəkirəm. Üç bucağın xaricinə çəkilmiş çevrənin radiusunu istəyir bizdən. Elə bizim üç bucağımız, bu çevrənin daxilinə çəkilir. Həmən bu üç bucağın xaricinə çəkilən çevrənin radiusunu istəyir. Bura 120 dərəcədir. Bura A, B. Bu isə B, bura C olsun. Üç bucağın A, B, C, B bucağı 120. A'dan C'ye 9'dur. Xaricinə çəkilən çevrənin radiusu R istəyir bizə. Qaydamız var. Sinuslar teoremi müraciət edirik. Sinuslar teoremi nə deyirdi? Deməli, yadımıza salaq. O qaydanı da bura alifa deyirəm. Bura beta, bura gamma, bura A tərəfi, B tərəfi, C tərəfi olsun. Qayda bu belə idi. A böl bu bucağın sinusu, A böl sinus gamma. Bərabərdir B böl qarşısındakının sinusu, B böl sinus alfa. O da bərabərdir C böl sinus beta. Və bunlar da bərabərdir 2 yekə yerə. Yəni xaricinə çəkilən çevrənin radiusuna. Bu qaydadan mən istifadə edib misalımı həll edəcəm. Və bu qaydanı yadda saxlayaq. Birinci addım. Dedik necə eləyəcəyik? 9 böl sinus 120 bərabərdir 2 vur R. Sinus 120-ni qıraqdan gəlin sinus 90 plus 30 yazıram. Sinus 90 görən kimi dəyişib olacaq kosinus 30. 90 plus 30 ikinci rübd, sinus ikinci rübddə müsbət. Yəni bu kosinus 30 deməkdir. Yəni bu kosinus 30-dur. Yəni bu çarpaz belə vursam bu hissəyə olacaq belə 2 R vur kosinus 30 bərabərdir 9-a. 2 R vur kosinus 30 nə demək? Kök 3 bölü 2. Kök 3. Burada bir yer düzəldək bir balaz özümüzə. 2 R vur kök 3 bölü 2 bərabərdir 9-a. Buradan 2-lər ixtisar gedir. Arxasını buradan yazıram. Eləyir R kök 3 bərabər 9. Radiusa tapmanın rahat yolu 9-u 3-ə böldüm elədi. 3 bölünədə bir kök 3 vur. Cavab 3 kök 3 yəni bu bəndi. Növbəli suala keçirəm. Deyir ABC düzbucaqlı üçbucağında AB ilə bu hissəyə bu hissə perpendikulyar, yəni 90 dərəcə. Burada bir dənə fikir verin. Bir dənə düzbucaqlı üçbucaq yaranıbdır qəşəng. Sonra deyir ki, AD ilə də baxın bundan da bu bir-birinə perpendikulyardır. Yəni burada da bir düzbucaqlı üçbucaq yaranıbdır. Gəlin o düzbucaqlı üçbucağı göstərməyə çalışaq sizə. Baxın hökmət deyir burayla bura bir-birinə perpendikulyar. Yəni burada 90 dərəcə düzbucaqlı üçbucaq yaranır. Buranı bir dənə 90 dərəcə qoyun. Buranı da belə birləşdirirəm. Baxın, düzbucaqlı üçbucaq yarandı bir dənə. Və düzbucaqlı üçbucaq qaydasına görə bu hissə 3, bura 4 olursa, avtomatik bura nə olacaq? 5 olacaq. Yəni, AB tərəfimiz 5 olacaq. Niyə? Pifaqor dayıya görə 3-ün kvadrat üzərinə 4-ün kvadrat gəlsə, kök alsaq, bizə nə verəcək? Bizə nə verəcək? 5-i qəşək. Buranı tapdım. Sonra A-dan C-yə buranı 13 verib. Gəlin buranı tapaq. Birinci addım yazıram. BC kvadrat bərabərdir. 13-ün kvadratından çıx 5-in kvadratını. BC kvadrat bərabərdir. 169-dan 25 çıxandı 144. BC də bərabərdir nəyə? 12-yə. Deməli, bu hissə nə imiş? 12-ymiş. Birinci addımı qeyd eləmişəm. Bəli. İkinci addımda nə eləyəcəm? Hökumətimiz deyir ki, rənglənməmiş hissənin sahəsini. Baxın, bu hissənin sahəsini istəyir. Deməli, biz gəlin birinci bütün burada yaranan bu düzbucaqlı üçbucağın sahəsini tapaq. 2-də 1 AB düsturundan. S bərabər 2-də 1 A vur B. Yəni 2-də 1 A 5 vur 12. Deyir, 62-yə böldüm 30. Hamısını 30 tapdım. Üçüncü addımda bu balaca yaranan burada düzbucaqlı üçbucaq var. Onun sahəsini tapaq. O da S bərabər 2-də 1 AB-dən 2-də 1. Katetin biri 3, biri 4-dür. 4-də 12, 2-yə böldüm 6. Dördüncü addımda yekə tapdığımdan balacan çıxıb rəhlənməmiş.
hissəni, yəni buranı tapmaq lazımdır. 30-dan da çıxıram 6-nı, cavab nə eləyəcək? 24, yəni D bəndi. Bu səhifənin sualları bu qədər. Diqqətinizə görə minnətdaram. Çalışın, paylaşın ki, abituriyentlərimiz, MİQ-ə hazırlaşan müəllimlərimiz, tələbələrimiz, hamı yəni bu videodan məlumatlı olsun. Kanala abunə olun ki, bu tipli videolar tez-tez gəlsin. Təşəkkür edirəm.